uydurmalar, yalanlar var. Hamı bilir. Bəs nə səbəbdən görəsən, nağılları hamı sevir? Uşaqlıqdan eşitmişik nənələrdən, babalardan, heç indi də biz qoymuruq dastanlardan, nağıllardan. Nağıllarda həm sevinç var, həm kədər var, həm ağladan, həm güldürən büyük sir var. Bəlkə elə ona görə nağıllarda biz sevirik, oxuduqca oxuyuruq, dinlədikcə dinləyirik. Bəlkə orada xəzinələr, paşalar var, qızıllar var. Bəlkə elə xəzinəni, qızılları biz sevirik. Yox, nağılda kasıb da var, kasıba kömək edirik. Nağıllarda şirinlik var, nağılları hamı xoşlar. Hal qədimdən hər bir elin öz sevdiyi nağılı var. Qulaq asın bir dünyaya, o bizə nağıl danışır. Tüm dünya dünyadakı yaxşılarla yaxşılaşır. Çox sağ olun, İngilizce. Sağ olun, çox sağ olun. Arzu edirəm dünyada bütün yaxşılar həmişə çox açılsın. Amin. Bu bayram münasibəti ilə də hamını, dünyanı, Türk dünyasını, kitabı sevənlərin hamısını təbrik edirəm. Onlara gözəl-gözəl günlər aldım. Farklarımız Türkiye ile Azerbaycan dostluğunu terennim edin, şekiller çekirler. Bir tane kaldırın, gösterin şekillerinizi. Güzel kambası. Ne güzel, ne güzel. Kaldırın, kaldırın görerek. Aferin, evet. Aferin, aferin. Bir resim çekmek mutlaka güzel bir şeydir. Mutlaka her bir şey resim çekmek bilmem. Türkiye, Azerbaycan farklarını birliğini terennim edin, şekiller çekirler. Elbette bizim dostlarımız saniye de çekmeyerek çekmeliyiz. Elbette ne yapacağız? Aferin size. Güzel bayram.